Minimum əmək haqqı, minimum pensiya və digər sosial ödənişlərin artımı üçün 2025-ci ilin dövlət büdcəsində vəsait nəzərdə tutulub. Bunu Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya, Əmək və Sosial Siyasət, Səhiyyə, Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitələrinin birgə keçirilən iclasında çıxış edən Maliyyə Naziri Samir Şərifov dedi. 2025-ci ilin dövlət büdcəsinin prioritet xərclərində işğaldan azad olunmuş ərazilərin bərpa və yenidən qurulması xüsusi xərcləri, xüsusi önəm verilən xərclər istiqamətləri kimi qəbul edilmişdir. Dövlət başçısının tapşırığından irəli gələn bu məsələlərin cari ildə olduğu kimi müvəffəqiyyətlə fasiləsiz təmin edilməsi üçün Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıtışa dair birinci dövlət proqramının icrası üçün növbəti ilin büdcəsində 4 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Ali Başkomandan, Möhtərəm Prezidentimiz Cənab İlham Əliyev, ölkəmizin müdafiə qabiliyyətini və milli təhlükəsizliyinin daha da möhkəmləndirilməsi, ordu quruculuğunun daimi müasirləşdirilməsi üçün, maliyyə təminatının yaradılması üçün növbəti ilin büdcəsinə ən ümdə və prioritet vəzifələri sırasına daxil edilmişdir. Növbəti ildə də müdafiə və milli təhlükəsizlik xərclərinə dövlət büdcəsinin xərclərinin 20,3% həcmində və yaxud 8 milyard 396 milyon manat məbləğində vəsait nəzərdə tutulmuşdur və cari illə müqayisədə bu 1 milyard 270 milyon manat 17,8% çox deməkdir. 2023-cü ilin icra göstəriciləri ilə müqayisədə isə biz 43,4% artımdan söhbət edirik. Nazir həmçinin gələn il dövlət büdcəsindən keçmiş məcburi köçkünlərin sosial müdafiəsi üçün 310 milyon manat vəsaitin ayrılmasının nəzərdə tutulduğunu bildirdi. Dövlətin daim prioritet vəzifələri sırasında olmaqla əhalinin sosial cəhətdən həssas qruplarının sosial müdafiəsinin gücləndirilməsinə xidmət edən sosial müdafiə və sosial təminat xərcləri üçün gələn ilin dövlət büdcəsinə 4 milyar 812 milyon manat vəsait ayrılması və yaxud cari ilə müqayisədə 9,6% çox. 2021-ci illə müqayisədə isə qeyd etmək istərdim ki, həmin sosial müdafiə və sosial təminat xərclərinin dövlət büdcəsinin xərclərində tərkibində xüsusi çəkisi 0,1% bənd artmaqla mütləq ifadədə 1 milyar 648 milyon manat artıbla götürülmüşdür. Növbəti ildə sosial müdafiə fondunun büdcəsinin balanslaşdırılması məqsədi ilə 1 milyard 600 milyon manat vəsait dövlət büdcəsindən transfer şəklində ayrılacaqdır. Bu vəsait fondun xərclərinin tərkibində vəsaitin xüsusi çəkisi 20,8%-ə bərabər olacaqdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev isə çıxışı zamanı əmək pensiyalarının orta aylıq məbləğinin növbəti ildə də artırılacağını dedi. Pensiya sistemi üzrə ana parametrlərimiz bundan ibarətdir ki, əmək pensiyalarının orta aylıq məbləğini növbəti ildə biz 531 manat və ya cari illə müqayisə 8% çox proqnozlaşdırırıq. Yaşa görə əmək pensiyalarının orta aylıq məbləğini isə 569 manat və ya 2024-cü ilin sonuna gözlənilən göstərişdən 8% çox proqnozlaşdırırıq. Cari ilin sonuna gözləntimiz odur ki, əmək pensiyalarının orta aylıq məbləği 494 manata, yaşa görə əmək pensiyasının orta aylıq məbləği isə 527 manat olacaqdır. Növbəti ildə 8%-lik artıqla artıq pensiyaçılarımıza daha əhatəli dəstək təqdim oluna biləcəkdir. Komitələrin birgə iclası digər çıxışlarla davam etdirildi.